açır qəlbimizin ən şirin arzular. Dil açır qəlbimizin ən şirin. Ağla mən o özü bir istedaddır, özü bir vergidir. Bax o dərinliklərə baş vurmaq. Aman qaraba, danışan dil dodaq, parçaman qaraba, qaraba can qaraba. O sənətdə ürək yoxdursa apar qaytar. Səhvimiz olanda səhvimizlə deyiblər, düzümüzlə deyiblər. Ona görə də biz hamısında, necə deyim, sevə-sevə qarşılamışam onların adlarını.